Həmişə olduğu kimi gimnastika yarışlarında bizə Ocaq Sport Klubunun məşqçisi, beynəlxalq dərəcəli məşqçi və hakim Aysel Allahverdiyeva kömək edir və İtaliya komandası çıxışa başlayır. Yəni, olduqca gərgin bir rəqabət gözləyir. Bəli. Eləcə də Azərbaycan komandasını və qeyd edim ki, Azərbaycan komandası B qrupunda yarışacaq. Hələ ki, A qrupunun biz iştirakçıları çıxış edəcəklər. Bəli, hal-hazırda ilk komanda artıq çıxışına başlayıb, start verib. Bu, ən güclü komandalardan hesab olunan İtaliya komandasıdır. Son olimpiya oyunlarında mükafat tutublar, gəlin onları izləyik. İtalya komandası. Beləliklə İtalya komandası.